Biz Amerika Birləşmiş Ştatlarından xahiş edirik ki, müvafiq siyasi və təhlükəsizlik təşəbbüsləri və sosial-iqtisadi yardım proqramları həyata keçirməklə Ermənistandan qovulmuş Azərbaycanlıların dinc, ləqəltli və təhlükəsiz şəkildə öz vətənlərinə qayıtmasına kömək edərək insan hüquqlarımızı möhkəm və ardıcıl şəkildə qorusun. Xarbi Azərbaycan icması Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenə məktub yazaraq Ermənistandan qovulmuş Azərbaycanlıların öz vətənlərinə dinc, təhlükəsiz və ləyaqətlə qayıtmasına ABŞ-ın dəstək verməsini xahiş edib. Məktubda verilmiş İqtisadların qərəzsiz və hərtərəfli səyləri Ermənistandan qovulmuş Azərbaycanlıların öz evlərinə qayıtmaq hüquqlarına hörmət edilməsinə yardım edəcəyi və bununla da insan hüquqlarının ümumbəşəri dəyəri kimi qorunub saxlanılması və davamlı sülhün bərqərar edilməsinin təmin olunacağına əminlik ifadə edilib. Biz Ermənistandan qovulmuş Azərbaycanlıların öz vətənlərinə dinc, təhlükəsiz və ləqətlə qayıtmasının asanlaşdırılması ilə bağlı məsələlərdə Amerika Birləşmiş Ştatlarının müvafiq strukturları rilə dialoq və əməkdaşlığa hazırıq deyə qeyd olundu.